Sumqayıtlılar Kanal 13-ə yollarının bərbad vəziyyətdə olmasından şikayət ediblər. Şəhər sakini Qəhət Qurbanəliyev deyir ki, yağış yağan kimi el arasında Naxalstroy adı ilə tanınan küçədə addım atmaq belə mümkün deyil. Mən hər gün bu yoldan çətinliklə keçirəm, çünki zıx bağlayıb, yalaq görünmür, su basıb. Nə bilim, valla çox çətindir, çox, çox, çox. Yenə hökumətimizdən xahiş edirik, bizə kömək eləsin, bu yol izi düzətsinlər. Biz də rahat keyif gələk. Yollarımız bərbat gündədir. Xahiş edirik onlardan, imkanlı şəxslərdən, hökumətimizdən, şəhər rəhbərliyindən kömək eləsinlər, bizim bu yolları düzətsinlər. Thank you.